Salam, axşamınız xeyir olsun. Gündən mühüm xəbər toplusu ilə qarşınızdayıq. Diqqətiniz bizdə olsun. Əvvəlcə əsas xəbər başlıqlarına qısaca. İndi isə daha ətraflı. Şərqi Azərbaycan Nümayəndələr Məclisinin sədri Əli Rzanovin Mədəniyyət və İslami İrşad naziri ilə görüşdə Azərbaycanın 4 vilayətinin valilərinin fəal iştirakı ilə Azərbaycan Mədəniyyət, İncəsənət və Ədəbiyyat Fondunun fəaliyyətini ciddi şəkildə dirçəltməyə çağırış edib. Məktəblərdə türk dilinin tədrisinə qarşı bəzi hərəkatların müqavimətinə toxunan Novin İrşad Nazirliyindən Konstitusiyanın 15-ci maddəsinin tətbiqinə və qanuni vəzifələrinə uyğun olaraq türkçənin tədrisinə dəstək verməsini istəyib. Azərbaycanda Türk Dili Akademiyasının yaradılması Həsən Ruhaninin 2013-cü il prezident seçkiləri kampaniyası zamanı Azərbaycan xalqına verdiyi vədlərdən biri idi. Ruhani prezident olduqdan sonra bu vədinə əməl etməyib və 2015-ci ildə Təbrizdə Türk Dili Akademiyası əvəzinə Azərbaycan Mədəniyyət, İncəsənət və Ədəbiyyat Vəkfi adlı mərkəz açıb. Lakin onun büdcəsi əvvəlcədən kəsilmişdi və indi bu fondun yalnız adı qalıb. Azərbaycanlı fəal Həmid Abbasinin zamini ilə bağlı girovun müsadirə edilmə riski var. Salmaslı siyasi məhbus Həmid Abbasiyə qarşı aparılan təhlükəsizlik istintaqından sonra Salmas Xalq və İnqilab Prokurorluğunun cəzaların icrası üzrə 1-ci şöbəsi onun qardaşı və zamini Əhəd Abbasiyə rəsmi xəbərdarlıq edib. 2025-ci il iyunun 2-də ədliyyənin elektron sistemi vasitəsilə göndərilən bu bildirişdə Həmid Abbasinin 30 gün ərzində hökmün icrası üçün məhkəmə orqanına müraciət etməsi tələb olunur. Bildirişin mətnində qeyd olunur ki, əgər müttəhim göstərilən müddət ərzində məhkəməyə gəlməz, onun üçün qoyulmuş 1 milyard 400 milyon tümən məbləğindəki girov hökumət xeyrinə müsadirə olunacaq. Ailəyə yaxın mənbələrin bildirdiyinə görə bu bildirişin məqsədi təkcə hökmün icrasını təmin etmək deyil, eyni zamanda müttəhim və ailəsinə əlavə təzyiq göstərmək, girov pulu vasitəsilə onları hədələməkdir. Xiyavdan olan Azərbaycanlı türk fəal Mustafa İkrami həbs olunduqdan təxminən 3 həftə sonra zaminə buraxılıb. Təhlükəsizlik əməkdaşları vətəndaş fəalın bütün yazılarını silib və Instagram hesabını bloklayıb. Qeyd edək ki, Mustafa İkrami 18 may 2025-ci il bazar günü Xiyavdakı evində Kəşfiyyat İdarəsinin əməkdaşları tərəfindən həbs edilib. Məmurlar cənab İkramini həbs edərkən onun mobil telefonunu da müsadirə edərək özləri ilə aparıblar. Bu Azərbaycanlı fəalın həbsindən sonra onun Instagram hesabının dəfələrlə aktivləşdirilməsi onu göstərirdi ki, təhlükəsizlik orqanları onun telefonuna daxil olaraq hesablarına nəzarət edir. Mustafa İkrami son illərdə türklərin pozulmuş hüquqlarını müdafiə edən sivil fəaliyyətinə görə bir neçə dəfə həbs olunub. Davam edirik. Ermənistan hökumətinin intensiv təzyiqi nəticəsində ləğv edilmiş separatçı rejimin sonuncu başçısı Samvel Şahramanyan yenidən prezidentliyə namizəd olmaqdan imtina edib. Erməni mediası yazır ki, İrəvanda fəaliyyət göstərən separatçı qurumun prezident seçkiləri üçün nəzərdə tutulan müddət keçib. Şahramanyanın səlahiyyətləri 21 mayda başa çatıb, amma 27-sinə də yeni namizəd irəli sürülməyib. Səbəb olaraq Ermənistan hökumətinin müdaxiləsi göstərilir. Hraparak nəşri bildirir ki, hökumət təzyiq göstərdiyi üçün heç kim bu prosesdə iştirak etmək istəmir. Şahramanyana xəbərdarlıq edilib ki, Zəngəzurda Azərbaycanla savaş başlasa, məsuliyyət təkcə onun deyil, bütün Qarabağ ermənilərinin üzərində olacaq. Bu xəbərdarlığı ona Ermənistan Milli Təhlükəsizlik Xidmətinin rəhbəri Armen Abazyan çatdırıb. Mayın 27-sində parlament sədri Alen Simonyan separatçıların İrəvandakı fəaliyyətinə etiraz edib və deyib ki, onların prezident və parlament sədri seçməsi Azərbaycanın sərt cavabları ilə qarşılanır. O bu reaksiyanı Azərbaycanı güzgü cavabı adlandırıb. İran 3 həftə ərzində 10-a qədər nüvə başlığı hazırlamağa qadirdir. Bunu Amerika Mərkəzi Komandanlığının rəhbəri Michael Kurilla Nümayəndələr Palatasının Silahlı Qüvvələr Komitəsində keçirilmiş dinləmələrdə deyib. Amerika Mərkəzi Komandanlığının rəhbəri Michael Kurilla bildirib, əgər İran rejimi sürətləndirilmiş nüvə silahının hazırlanmasına davam etmək qərarına gəlsə, qiymətləndirmələrə görə bir neçə zənginləşdirmə obyektlərində mövcud ehtiyatlar və sentrifuqalar təxminən bir həftə ərzində ilk 25 kiloqram silah dərəcəli nüvə materialı və 3 həftə ərzində 10 nüvə başlığını istehsal etmək üçün kifayətdir. O qeyd edib ki, İran nüvə silahı əldə edərsə, bölgədəki digər ölkələr nüvə silahı əldə etmək üçün mümkün olan hər şeyi edəcək. Ya onları inkişaf etdirəcək, ya da satın alacaq ki, Tehrana qarşı çəkindirici potensialı qoruyub saxlaya bilsin.
Biz heç vaxt olmadığı qədər nüvə məhfinin astanasındayıq. Bunu Amerika Milli Kəşfiyyatının direktoru Tulsi Gabbard sosial şəbəkədə yazıb. Amerika Milli Kəşfiyyatının sabiq direktoru Tulsi Gabbard sosial şəbəkədə Yaponiyanın Hiroşima şəhərinə son səfəri ilə bağlı təəssüratlarını bölüşüb. Gabbard xatırladıb ki, Hiroşima 1945-ci ildə Amerikanın atom bombası ilə vurduğu ilk şəhər olub. O deyib, biz bugün nüvə məhfinin astanasındayıq. Lakin siyasi elita bu təhlükəni görməzlikdən gəlir. Nüvə dövlətləri arasında gərginliyi daha da artırır. Gabbard Hiroşimadakı qurbanların görüntülərini paylaşaraq vurğulayıb ki, indi istifadə olunan nüvə silahları 1945-ci ildəkindən qat-qat güclüdür və bircə raket milyonlarla insanı bir neçə dəqiqə ərzində məhv edə bilər. İsrailin İrana potensial hücumu yaxın şərqdə yerləşən Amerika qüvvələrini Tehrandan cavab zərbəsinə məruz qoya bilər. Bunu Amerika Mərkəzi Komandanlığının hazırki komandiri Michael Kurilla Nümayəndələr Palatasının Silahlı Qüvvələr Komitəsinin dinləmələrində deyib. O vurğulayıb ki, hazırki danışıqlar uğursuz olarsa, o, Donald Trump və Amerikanın Müdafiə naziri Pete Hegseth-ə İrana hücum üçün bir neçə hərbi variant təqdim edib. Bazar ertəsi Axios 2 Amerika rəsmisinə və məsələ ilə tanış olan mənbələrə istinadən bildirib ki, Prezident Donald Trump və onun administrasiyasının xarici siyasət məsul şəxsləri İranın nüvə böhranı və Qəzza müharibəsi ilə bağlı Amerikanın strategiyasını müzakirə etmək üçün Camp David iqamətgahında uzun görüş keçiriblər. Amerika və Çin nümayəndələri Londonda keçirilmiş danışıqlarda ikitərəfli ticarətdə məhdudiyyətlərin qismən aradan qaldırılması və Çindən nadir torpaq metallarının tədarükünün təmin edilməsi barədə sövdələşmələrin həyata keçirilməsi planını razılaşdırıblar. Amerikanın ticarət naziri Howard Lutnick mayın 10-11-də Cenevrədə əldə edilmiş qarşılıqlı rüsumların qismən azaldılması barədə razılaşmaları nəzərdə tutaraq jurnalistlərə bildirib ki, biz Cenevrə konsensusunun həyata keçirilməsi üçün çərçivə razılaşmalarına nail olduq. Lutnickin sözlərinə görə tərəflərin razılaşdırdığı plan Amerika prezidenti Donald Trump və Çin Xalq Respublikası sədri Xi Jinpingin təsdiqinə təqdim ediləcək. O bildirib, biz bu çərçivə razılaşmalarının həyata keçirilməsinə Prezident Trump və Çin rəhbəri tərəfindən təsdiqləndikdən sonra başlayacağıq. Biz şübhəsiz ki, nadir torpaq metalları və maqnitlər məsələsinin Amerikaya tədarükünə münasibətdə razılaşmaların çərçivə həyata keçirilməsi yolu ilə həll olunacağını gözləyirik. İran hərbi qüvvələri 2 ton ağırlığında döyüş başlığı olan raketin uğurlu sınağını keçirib. Bu barədə çərşənbə günü İranın Müdafiə naziri Əziz Nəsirzadə bildirib. Keçən həftə biz 2 ton döyüş başlığı olan raketi uğurla sınaqdan keçirdik. Sınağın nəticələri əladır deyə o bildirib. Nazirin sözlərinə görə bu İranın müdafiə potensialının artırılmasında əhəmiyyətli addımdır. İranın nüvə proqramı Amerika-Rusiya ikitərəfli danışıqlarının növbəti raundunda əsas mövzu olacaq. Bunu Rusiya Xarici İşlər Nazirinin müavini Sergey Ryabkov deyib. Danışıqların tezliklə Moskvada baş tutacağı gözlənilir. Danışıqlar Vaşinqtonla Moskva arasındakı gərginləşən münasibətlərə və diplomatik kanalların bərpasına yönəlib. Rusiya Xarici İşlər Nazirinin müavini Sergey Ryabkov deyib ki, Rusiya hər iki tərəfə praktiki yardım təklif etməyə hazırdır. Biz həm Vaşinqtona, həm də Tehrana təkcə danışıqlar prosesində istifadə oluna biləcək ideyalar şəklində deyil, həm də praktiki olaraq kömək göstərməyə hazırıq. Məsələn, İranın hasil etdiyi artıq nüvə materialının ixracı və sonradan onun reaktorlar üçün yanacaq istehsalına uyğunlaşdırılması yolu ilə deyə o bildirib. Qeyd edək ki, İranın uranı zənginləşdirilməsi danışıqlarda əsas problem olaraq qalır. Amerika prezidenti Donald Trump New York Post-a müsahibəsində bildirib ki, İranla yeni nüvə razılaşması əldə edilməsinə ümid azalıb. Trump bildirib, görünür, onlar danışıqlardan vaxt qazanmaq üçün istifadə edirlər və bu bizdə təəssüf doğurur. Nüvə sazişinin əldə edilməsi ilə bağlı bir neçə ay olduğundan daha az ümidliyəm. Onlar bizimlə razılığa gəlsələr də, gəlməsələr də heç bir halda nüvə silahına sahib olmayacaqlar. Bunu müharibəsiz, insanlar ölmədən etmək daha gözəl olardı, amma mən onların razılıq üçün eyni səviyyədə həvəsini görmürəm. Düşünürəm ki, səhv edəcəklər, amma biz görəcəyik. Güman edirəm ki, bunu zaman göstərəcək. İranın nüvə razılaşmasına müqavimət göstərməsi xarici təsirlərin rolu haqqında suala cavab olaraq isə Trump Çinin bu məsələdə rolu olmadığını düşündüyünü deyib.
Avropa Birliyi İranın genişlənən nüvə proqramının və qeyri-şəffaf fəaliyyətinin regional təhlükəsizliyini təhdid etdiyi barədə xəbərdarlıq edərək Tehranı 2015-ci il nüvə sazişinə tam əməl etməyə və Beynəlxalq Atom Enerjisi Agentliyi ilə əməkdaşlığı bərpa etməyə çağırıb. Bəyanat Beynəlxalq Atom Enerjisi Agentliyinin Rəhbərlər Şurasının Viyanada keçirilən iclasında verilib. Avropa Birliyi İranın nüvə proqramının davam edən genişlənməsindən dərin narahatlıq duyduğunu bildirib və İranın zənginləşdirilmiş uran ehtiyatının xüsusilə narahatlıq doğurduğunu qeyd edib. Bəyanata görə İran 60% zənginləşdirilmiş 9-dan çox material toplayıb ki, bu da agentlik tərəfindən nüvə bombası üçün lazım olan təxmini miqdar kimi müəyyən edilir. Bildirilib ki, İran hazırda hər ay belə bir material istehsal edir. Avropa Birliyi İranı təhlükəli nüvə trayektoriyasını dəyişməyə çağırıb və onu gec olmadan Beynəlxalq Atom Enerjisi Agentliyi ilə effektiv şəkildə ünsiyyətdə olmağa çağırıb. Rusiya Ukrayna tərəfinə həlak olmuş 1212 Ukraynalı hərbçinin meyidini qaytarıb. Bu barədə Ukrayna hərbi əsirlərlə iş üzrə koordinasiya qərargahı məlumat yayıb. Onların arasında Kursk, Xarkov, Luqansk, Donetsk, Zaporojye və Xerson vilayətlərində döyüşən hərbçilər var. Həlak olanların şəxsiyyətlərinin müəyyən edilməsi üçün hərbçilərin meyitləri əvvəlcə hüquq mühafizə orqanlarının və məhkəmə tibbi ekspertizanın nümayəndələrinə təhvil veriləcək. Tramp administrasiyası minlərlə miqrantı Ukraynalılarda daxil olmaqla gizli şəkildə Guantanamo həbsxanasına köçürməyi planlaşdırır. Amerikada qeyri-qanuni şəkildə yaşayan 9000-ə yaxın xarici vətəndaşın köçürülməsi üçün hazırlıqlar artıq başlayıb. Rəsmilərin məlumatına görə administrasiya aralarında Almaniya, İrlandiya, Belçika, Niderland, Litva, Polşa, Türkiyə və Haiti vətəndaşları da olan bu şəxslərin öz ölkələrinə məlumat verilmədən Kuba ərazisindəki Guantanamo həbsxanasına göndərilməsini planlaşdırır. Türkiyə, KAAN qırıcı təyyarələrinin satışı üzrə ilk müqaviləni imzalayıb. Müqavilənin İndoneziya ilə imzalandığını ölkə prezidenti Recep Tayyip Erdoğan elan edib. Erdoğanın sözlərinə görə razılaşma çərçivəsində Türkiyə, İndoneziyaya 48 ədəd KAAN təyyarəsi ilk milli istehsal olan Türkiyə qırıcı təyyarəsini tədarük edəcək. Yerli kütləvi informasiya vasitələrinin məlumatına görə saziş İndoneziyadakı Indo Defense 2025 sərgisi çərçivəsində imzalanıb. Sazişin ümumi dəyəri 10 milyard dollar təşkil edəcək. Qeyd edək ki, 5-ci nəsil KAAN qırıcısı Türk istehsalı olan ilk milli döyüş təyyarəsidir. Qırıcının təcrübü prototipi ilk uçuşunu 22 fevral 2024-cü ildə həyata keçirib. Seriya istehsalı 2028-ci ilə planlaşdırılıb. 2023-cü ilin iyul ayının sonunda Azərbaycan Müdafiə Sənayesi Nazirliyi və TUSAŞ KAAN layihəsi üzrə əməkdaşlıq protokolu imzalayıblar. Bundan sonra 2024-cü ilin mart ayında TUSAŞın keçmiş baş direktoru Temel Kotel bildirib ki, KAANın komponentlərindən biri Azərbaycanda istehsal olunacaq. Belə, hörmətli tamaşaçılar, bugünə çatdıracağım əsas xəbərlər bunlar idi. Görüşmək ümidi ilə salamat qalın.